Salamlar olsun. İndi hal-hazırda Binəqədi rayonu Ceyhan Hacıbəyli Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasındayıq. Və burada kommunal qeydiyyatlarla bağlı məcburi köçkünlərdən başqa da məcburi köçkün statusu olmayan ailələrlə də görüşəcəyik. Və bizim əsas məqsədimiz odur ki, İctimai Nəzarət Komissiyasının ki, bu köçürülmə zamanı negativ hallar baş verməsin. İndi də gəlmişik, tanışıq da sizi, burada kommunal qeydiyyatı olanları da, olmayanları da, nöqsanları da görsələcəyik inşallah. Buyurun, hoş gəlmişsiniz. Bildirmək istəyirəm ki, hal-hazırda da mən Haciyev varam, burada da yaşayıram. Buyurun, gəlin. Gəl, gəl. Gəl, gəl. Gəl, Kemal bak burada. Bak burada gözünüz burada. Elde olan yer bak burada. İnsanlar buradan istifade ediyorlar. Neçə alədir buradan istifade ediyor? Burada, şimdi mesela için istiqamət var. Da. Bak buradan gəlir. Bu koridorda 20 alə var, 15 alə var. Cəbrəlidən, Zəngilandan, Füzuli'dən. Ondan sonra bir tane icazə verərdiniz. Oradan bir tane plan çəksin. Salam, hə. Salam, mətbəqlər. Görürsən, lavaş yayla. Gəlin bəli, gəlin. Eşməlim, gəlin bəli. Gəlin bəli. Babaların baba bu vəziyyətdədir. Bana bura. Azərbaycan, Binəqədi rayonu Ceyhan Hacıbəyli. Güzəli Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası. Bak bu insanlara bakıyorsun, məcburi köçkün. Hardan sizsiniz? Bəli. Hansı rayonasınız? Zəngilan. Zəngilan rayonu məcburi köçkünü görsün, babaşlarını özləri hazırlayırlar, var olsunlar. Var olsunlar. İnşallah bu çətinliyə var olun. Bu çətinliyə İctimai Nəzarət Komissiyası gəldilər. Aparatın rəhbəri eşitməlidir. Sahibkarlıq departamentinin rəhbəri Fahri müəllimdir. Bir qrupla gəldilər. İnşallah bu yaxınlarda cənab prezidentə bildirəcək məcburi köçkünlərimizə təkan verir, dəstək verir. Bu negativ halların hamısı götürüləcək. Tezliklə də bu məsələlər olacaq. Yeni evinizdə inşallah görüşəcəyik. Sağ olun. Sonra da... Kaç mı? Qaçqın vəziyyətində düşmüş, ilk qaçqınlar gələndə və burada yerləşiblər. Hal-hazırda o. Deyib, burada indi orada koridordan göstərəcəm sizə. Onlar elə bir durumlar ki, onların bu yerdə burada kommunal ödənişlər necə gedir? Sabahlar bura köçürlərdə onların aqibəti necə olacaq o insanlar? Məcburi köçkün olmayan ailələr var burada. Bak, görsən qapılarının, bak, bura yazılıbdır, bak. Bak, görsən, indi onu özü yazıbdır. Yəqin içində sabahsızlıqdan yazıbdır, Qərbi Azərbaycanlı. Belə də olmalıdır. İndi insandır da, indi yazıbdır. Elmənin yeri gördük, torpaq olubdur ki, oraya yazıb Elmənistan. Mən vazon gəlir elə sözlərə, Bayan Məllim. Düz deyirsiniz, düz. Elmənistan sözü, baxın, məsələr verilmək lazımdır ki, Qərbi Azərbaycanlı. Burada Cəburda qapılarını hamısına yazıb, hansı rayonun. Bak, bura, özü də, bura Fövqəladə Hallar Nazirliyi tərəfindən qəzalı binadır. Bu bina. Bu köçürmə prosesində ilk getməli yataqxana ilə bura olmadı. İndi nədənsə bunu saxladılar, indi onu yazınca araşdırma gedəcəm. Bak, o xanım Qərbi Azərbaycandandır, var deyilir. Elə də öyr, Qərbi Azərbaycandansa? Bəli.25 ildən çoxdur burada yaşayanlar, bu
bizim ən acınacaqlı nöqtə, bu dəqiqə bilirsiniz də, yataqxanalarda məcburi köçkünləri götürürlər, məcburi köçkün statusu olmayan ailələrdə ilişib qalırlar, onların sonra yoxdurlar ki, kommunal qeydiyyatlar yoxdur. Mən neçə vaxt bundan da bağlı müraciət edirəm, bunların kommunal qeydiyyatları yoxdur ki, sabahları bu rəsmiləşəndə bu rahat olsun. Sağ olun. Gəl, sonra gəl, görüşürüz. Sağ olun, bu xətlərin hamısı, yəni ki, qəzalı bilir, hər bir vaxt hadisə baş verə bilər də bu yataqxanada. İndi biraz arxada da ehtiyac olsun. Arxada da ehtiyac olsun. Burada, bak görürsünüz, bak burada məcburi köçkün statusu olmayan ailədir. Mənə çox maraqlıdır ki, bak görürsünüz, bu sayvacı qoyulub. İşıq. Aydın. 2624 kilovat bu işıq işlədir. Bu vətəndaş da deyir ki, əzizlərim, məni qeydiyyatı alım, Azərsu alıqdır bunlar qeydiyyatı, kodlaşdırıb. Məni qeydiyyatı alım, mən ödənişimi edim. Məcburi köçkünlə sabahları buradan köçəndə, bu deməli, bunlar qalacaqlar, 25 ildir qalıblar burada, bunlar işimdə gəlir. Bu elə bir ki, bunun enerjisini pulun kimi verir, mən hələ başa düşəndim. Enerjidə istifadə olunur. 2624 kilovat burada işıq işlədir. Bunu hansısa bir qurum götürməlidir ki, bunun qaçqınlar komitəsi gəlir, məcburi köçkünləri ödəniş edirsə bura, bu necə ödənir? Öz məsuliyyətini hiss edir, deyir ki, mən devlətə ziyan vurmuyum da, mən devlətin pulunu yiyə bilmərəm, devlətin pulunu yemək olmaz. Məcə bu devlətin, bu Azər işi... Amma bu nəzarətçilər zəifdir, da? Burada nəticə, burada əgər buranın bir dənə sayğacı varsa, bunu kontrola götürürsün, qeydiyyatını aparırsın. Nətər Azər su verdi, bunlara kod, yedirlər, suyun pulu verirlər. Azər qaz da, Azər şip da bunu verməlidir ki, vətəndaşdır. Azərbaycan Respublikası vətəndaşdır. Bunu nə dəxil var, məcburi köçür. Siz müraciət edibsiniz mi ki? Dəfələrlə, nə hamısına, bütün Azər şip da bilir, Azər su da bilir, Azər qaz da bilir. Çünki mən burada həm də komendantam. İndi mənim o bir işimdən ictimai təşkilatda olan işim ayrı. Burada komendantam, mən burada da yaşayıram və insanların da vəziyyətim. Qəzalı binadır bu. Buranın padvalı suyun içindədir. Özləri də aqlaşdırıblar buranı ki, bura köç, məhəli, deyil. Hələ də ortada iş nə yoxdur. Sanki məqsəd odur ki, heç olmasa buranın sənədləri düz olmalı ki, insanlar bilsin ki, sabahları bu köçəndə burada gedir, yataqlara da yarım çıx qalxırır. Burada qalmasın, burada rahat köçək edəcək insanları. Onu keçirik bu farı. Salam. Sonra. Bura Binəqədi rayonu. Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasıdır. Bax, bunların yəni ki, hamam var. Bütün məcburi köçkünlər hər yerdə bax belə istifadə edir. Bax burada. Bax, bu vəziyyətdə. Bakın, neçə ailə istifadə edir bu oranmanı? Burada 25 ailə buradan istifadə edir. 25 ailədən, hələ bu 20 var, 25 var. Yerə adam var ki, mətbəxtə yaşayır, buranın mətbəxtində. Buna qəzalı bina demək olar, yoxsa yox. Bu qəzalıdır. Yaxşı, bunu köçürmürsən, heç olmasa bunun kommunal qeydiyyatı düz aparmır. Vətəndaşlar pul vermək istəyir, işimin pulunu vermək istəyir, qazın pulunu vermək istəyir. Heç bir qurum bunları götürmür bu oyunda. Elə o atır onun üstünə, o atır o təşkilatın üstünə, o atır bu təşkilatı. Mən də neçə vaxtı bunlarla mən deyirəm ki, gəlin bunların sayılaşları qoyulubdur. Onu kodlaşdırın, vətəndaş keçir bunun ödəsində. Biri deyir ki, biz deyir, o atır deyir, onda da buranın işığının pulu belə çıxır ki, basqın qonunun belə çox pulu var ki, bizim də yerim, cəmatın da yerinə pul verir. Bunun sabahları bunu açıqdır gedəndə, bunu 25 ildə belə davam edirdi. Necə qeydiyyat aparırlar burada? 25 ildə demək bir nəfər adam çıxmayız ki, buranı devlət... Gəl, yox, yazıq, məcburi köçün siyasını götürür, mən yerdə qalanı kim götürməlidir? Mən komendant kimi icra hakimiyyətdən müraciət, Binəqədi rayon icra hakimiyyətdən müraciət edirdim. Demək, hər bir yerə müraciət edirdim. Hamısına, bütün hamısına verilir, deyək, bu işlərin hamısı burada qurulur. Sadəcə olaraq, buranın işığının, qazının pulun, dövlətin yaratdığı bu şəraitdən hansı orqan yerində dövülsə, Azərqaz mənə məktub verir ki, get orada Bakı şəhəri Orucəli var orada, o deyəcək. O deyək, burada gör, burada nətərdir, burada ölülərin adına qeydiyyatlar, kommunal qeydiyyat. Və bütün otaqlarında hamısına da gör, qaz sayılacı qoyulurdu. Mən bunlara deyirəm ki, gəlin mənə qaz sayılacı görsədim və əgər mən Hacıyev bu ailəm qaz sayılacım varsa, oraya yazılır ki, bu ailəm 10 kilov məmin kub qaz işlətdir, gedin, mən bunun ödənişini eləməliyim. Bunu siz mənim xəbərim olmadan, siz bunu necə edirsiniz? Mənim xəbərim olmadan, mənim adıma necə raşıq alıyor? Mənim kimi də burada nə qədər məcburi iş köşkündədir? Kommunal qeydiyyatlarının aparatları 30-dur. Qarə ev kimi, bura 30-dur, hamının ev, burada hamının düyü. Məsəl üçün, dövlətdə görsədirlər ki, mənzil, o mənzil ödür ki, bura yataqxanadır. Yataqxanada bərbat vəziyyətdir, fövqəladalar vəziyyətdir, 4 dənə mətbəx. 4 dənə mətbəx ki, qəzalıdır.
elektrik vəziyyəti. Bu sabah Allah uzaq edəcək. Burada bir pajar olsun, bir dənə vətəndaş gəlir, mən nə yoxacaq? Neçə dənə var? 110-115-ə yaxın ailə var. 115-ə yox. Onun içində məcburi köçkün var, məcburi köçkün olmayan var. Elə adam var ki, məcburi köçkün heç sənədləri düzəltmirlər. Başa düşürsən, sənəd. Bax, burada koridorda var. Bu məcburi köçkün məcburdur. Buranın koridorda bir şkafı qoyulur. Çünki yerin içində yaşayış şərait yoxdur. Bunun içinə ayaqqabısını qoy, bunun içinə nə bilim, birini görsün, gətirir. Birinin evdə banka soru gətirir. Bax, belə bir şəraitdir. Buranın da xəttləri, hamısı Fövqəladə Hallar Nazirliyi deyir ki, buranın xətt, işi xəttlərinə bağlı yoxdur. Bunu hər ay, hər ay. Demək, bayram alır. Prezidentimiz çox yerində deyil, özdə. Əlbəttə, məqsədimiz sağ olsun, cənab prezident. Bunu təkam verilmək. Ehtiyacı olanlara yox, ehtiyacı olmayanlara verilmək. Bəli. İnsanlar da bu cür əziyyətlər çəkir. İndi mən hələ bura köçürülmüydü. Bura köçürüləndə gör, burada nə qədər negativ olmaq çıxacaq ortaya. Biz indidən gəlin qarşısını alın deyək. Mən deyirəm, indidən alın, nə bunun qarşısını? Niyə cəmat narazıçılıq yaranmalıdır? Siz gəlin yoxlayın, məcburi köçkünü qeydiyyatını aparın, məcburi köçkünə də olmayan insana da, vətəndaşa da, Azərbaycan Respublikasının vətəndaşına da kommunal qeydiyyatını aparın, bu geçsin ödənişin edəsin. Bu pul verməlidir, də bu işi var. Qazasyon, bunu nəyə görə vermirsiniz ki, sabahlar buranı köçsəndə 20 dənə ailə burada saxlayasınız, qalsınlar orada tozun torpağın içində. Bu da nə deyə cənab prezidentin dediyi sözlər, yəni ki, imansızdır. Vicdansızdır, imansızdır. Salam, nədəsiniz? Salam. Salam, nədəsiniz? Sonra deyə, bax, burada, bu, burada ailə var. Məcburi köçün dövlət komitəsi vəsiqə veribdir, çörə pul alınır. Yəni ki, kommunal ödəniş bunu olur. Buna necə vəsiqə verilmişsiniz ki, bu ödənişi yoxdur. Gəlib bunu bilirlər, özləri qəşəkdir. Sabahlar bura köçürüləndə bu vətəndaşı saxlayacaqlar burada ki, sən söylə, kommunal qeydiyyatın yoxdur. Kommunal qeydiyyatı olana deyirlər ki, vəsiqən yoxdur. Vəsiqəsi olana da deyirlər ki, kommunal qeydiyyatı yoxdur. Başa düşürsünüz. Sən burada yerəndə yoxdur. Əsas Azərişi, Azərqaz buranı başın buradır. Və diqqətsizlik. Çünki gəlib bu vətəndaşı deyə, buna bax, işıqlara bax. Fövqəladə Hallar Naziri 4 dənə məktub verir ki, qəzalıdır. Padval da suyun içində Daşqınlar Komitəsinə gəldilər, akt yazdılar ki, burada yaşamaq mümkündür, heç gəlib olur. Sağ olun. Kuklunuz aldı çərçinləri, uç. Çərada, tapşırıq var, onu yerinə yetirdik inşallah. İctimai nəzarətdən. Sonra, burada görsün, bu vətəndaşı palvon deyək də, yoxdur, məcburdur, çıxıbdır bura. Bu ailə Laçındandır. Laçın rayonunda bunların heç bir kommunal qeydiyyatı da yoxdur. Qaçqınlar komitəsindən də bunlar 20 ildən də çoxdur burada yaşayırlar. Bunlara status da verməyiblər. Bunun sabahları bu köçürüləndir. Bu insanın axırı necə olur? Bu da məcburi köçürülür. Belə bir şey var da, onlardan bunlar başqa yerlərdir. Heç orada qeydiyyatı yoxlatdırmışam onun için. Bunların hansı yoxlanılır. Bunların hansı mən bilirəm. Laçının Kamallı kəndindədirlər. Deyə bu ailə, bu ailə. Yəni ki, iki ailədir də, bunlar hamısı bir ailədəndir. Necə, gəlin bura. Deməli, burdan bildirmək istəyirəm ki, hal-hazırda mən Hacıyev bayram, bax bu məkan, bax bu mənimdir. Bunu bir dəfələ, bax burda Rəşid mənim, bura mənim evimdir. Burda mən xoşbəxtdir. İstidir biraz, qanəmdir, Rəşid mənimdir. Qar mənim fanisiyiz, İsa mənimdə Füzurla, İctimai Nəzərə Qalisiyadan bizim üçün maraqlı. Bax belə bir şəraitdə yaşayıram, şükürlər olsun. Sağ olsun dövlətim, sağ olsun cənab prezidentim, gözəlik. Ancaq bu negativ, bu cənab prezidenti deyir ki, o yol verilən probkalar deyək, atılan bu probkalar da deyir burada bir göz qabaq. Kommunal qeydiyyatlar düzgün deyil burada, bunu nə qədər demək olur? Biz yaşayırıq, nə vaxt deyərlər, köçün, köçəcəyin. Amma köçəndə mən istəyirəm ki, həmdə burada komendata. Bütün sənədlərim deyir oradan. Köçəndə insanlar rahat köçsünlər, gülə-gülə köçsün. Yoxsa 30-u geçsin, 50-si qalsın burada, o da bir şey deyir. Ağla deyir, qalıb orada sökülür. Oldu. Neçə kvadratdır bura? 19, 20, 20 kvadrat. 20 kvadrat. Neçə nəfər yaşayırsınız burada? 4 nəfər işlə, 4 nəfər idi. Qaynanası da bunlardır. Qaynanam da Qovuparkdadır. Qovuparkda da yaşaya bilmir. Gəlib yanıma, yəni 10 evdir də. Bizim arbisiyəmizdir. Orada, indi orada da problem var. İnşallah bu yaxınlarda da o problem məsələsini həll edəcək. Sonra... Bak, orada da gedək 2 dənə miskayqaz burdadır. Bak, elə bir vəziyyət. Bak, burada. Məzburi köçündür. Rəhmətə getdi oğla. 35 yaşında rəhmətə getdi. Elini rəyə dayandı. Salam oğla. 35 yaşında bu? Bunlar da Ermənistanlandır. Yəni ki, Qərb Azərbaycandandırlar.
oğlanın 35 yaşında ürəyi dayandı. Bu sadəcə olaraq bunların aqibəti yoldaşıdır, anasıdır, iki dənə uşaqlarının qalıb burada. Sabah burada köçürlərdə bunların aqibəti necə olacaq? Bunları kim təkam verəcək? Hamısında sayğacı var. Gəlib bunları kommunal qeydiyyatını salmalıdırlar ki, sabah köçəndə bunlarda problem olmasın. Heç kim dövlətimizə narazı olmasın. Dövlətimiz həmişə məcburi köçünlərə təkam verir, dəstək verir. Allah şükürləri bu yaxınlarda da məqsədimizə də çağırdınca hafızlıyor ki, bizi ruhlandırdı. Bir vətəndaşlar da var, bunlar da Azərbaycan Respublikası vətəndaşdır, bizim kimi vətəndaşlar. Mən məcburi köçkün sözünü qəbul eləmirəm. Mən Azərbaycan Respublikasının vətəndaşıyam və fərq edirəm bundan. Dövlətimiz. Sonra deyirlər ki, bu işıq. İndiki zamanədə işığın pulunu verməyən işığın kəsildi. Sayğacım qoşum. Baba sayğacım. 254 kilovat işıq işlədi. Ama pulunu abim bu adam vətəndaş, bak bunu da satırlardı. Bunu da bu kontrol sayğacı. Köçkün deyil, bu köçkün deyil. Yazılır ki köçkün. Bu insanda bu indi işlədi. Bu insan deyir ki, mənim kameramı altına qeydiyyatı, gedim köçürüm də. Bunu özü qoy, gətirdiyi, ustalı, qazı da qoy, su alıb, acar su hamısını alıb qeydiyyatı. Özü də yazdı ki, burada köçkün deyil. Köçkün bu köçkün deyil, hamısını. İtiraf eləyir. Yoxlar, hamısını işləmişəm burada. Burada Ağdam gələndə Ağdam axtarmayın. Ağdamın icra hakimiyyətindən gəlsin, bura Ağdamları axtarsın, çətinlik çəkmiş Ağdam. Bir qapı Ağdamın içəyədə, burada Ağdamın kimdir, elə söhbət yoxdur. Buradan da qurulub, hamısı da otaqlandır. Arayışlar da. Bir dənə gedir oranda görsə də. Baba da bunların... Gedir oranda çəkərək, orada çıxar. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sonra. Orxandır. Bırak çay bir de. Gelip bir çay bir de. Elin çok kirli. Bak bu da. Ne kadar dişili? 564 kilovat. Bu da işlerdi. Bu da Qərb Azərbaycandan. Bunların aqibəti necə olacak? Bunu Azərsu hamısı kodlaşdırır. Bu məsələni İctimailəşdirək, qalın. Bəli, əlbəttə işmalı. Bir dənə buranı görsədək, keylək. Bura buranı bax. Çək buranı, qardaş, keylək oranı da çək. Bura hamamın. 8 ay, mənim əyəmin sınavından sonra 8 ay mənim babamın. Həyatı bu, yataqanada mənim adı iş güz. Dövlətimizə dəstək vermiş. Bu həyatı bu, burada. Kətirdilər, qoydular bura, eyvah, sola bax. Oturdum bax burada, bax bu həyatı yaşadım və gördüm. Gördüm, söyledim. Bazı var, gel, bu hamı kızları çinməyə. Bu da qəzalıdır, bunun nə, nətədir? Heç olmasa qəzalanır, bunun kommunal qeydiyyatı.